Yer misin? Bax, Beni belə soruyor. şeyləri xoşlamıram. Paket yapacakmış Baxmışam, seni. Qəddar filmidir. Yəni Kimin işi serialdır, lan o? türklərin Qəddar serialıdır. Belə şeylər xoşlamıram. Bax, kim belə döyüşə girir? Falan kəsi götürməyə gəlmişəm. Nə yapacaqsın? Öldürəcəm. Biri kraksiyeyi alırsan məzələrsən. Bunu biraz ssenarini yazanda real yazmaq lazımdır. Reallığa uyğun. Hər hansı bir pulla tutulmuş qatil olsa belə nə, hələ hərəkət eləmir. Ona görə reallıqdan uzaqlaşdırırlar ssenaridə də. Yazanda reallıqdan uzaq yazdıqlarına görə çox kütlə baxmaq istəmir. Bir insan hansı filmə baxar, hansı seriala baxar. Harda ki o serialda hansısa bir personajda özün tapmalıdır. Burada mı kim kimi tapsa, burada maksimum bir 16-17 yaşında uşaq özün xəyal edə bilər ki, mən də belə eləyərəm. Dükana girərəm, orada pis adam çıxar qabağıma, onu belə döyərəm. Həmin o serialda, filmdə hansısa bir personajda izləyici özünü tapmalıdır. İzləyici özünü tapa bilməsə, ona baxmaq istəməyəcək. Bax, Emin Quliyevin filmləri var. İnsanlar Azərbaycan əhalisi niyə onun filmlərini bəyənir? Çünki Emin Quliyev orada personajlara detallar verir ki, belə bax, belə elə, burada bu sözdə nə, burada nərdə atanda belə atma, belə eləyib, belə tulla. Bu belə şeylər var da, rejissor elə şeylərə diqqət eləyir. Bu şeyləri insanlar özlərində tapırlar. Bax, məsələn, orada 2 dənə dayday qoyur ki, bir-birlərini nərdə olur. Allah verdim xoruzumu qoltuğuma deyib eləyir. Bu həqiqətən də çayçıda da olan temadır. Düz oynayamsan. Personajlara real repliklər qatmaq lazımdır. Real dialoqlar eləmək lazımdır.